Bakıda dəhşətli qətl hadisəsi baş verib. Ər öz həyat yoldaşını qətlə yetirib. Ailə münaqişəsi zəminində 49 yaşlı Tufan Qurbanov öz həyat yoldaşı 40 yaşlı Lalə Qurbanovanın boğaz nahiyəsinə çoxsaylı bıçaq xəsarətləri yetirib. Hadisə baş verən ünvandayıq. Binəqədi rayonu Ağamirək, İsfahani küçəsi, ev 1A. Hadisə isə bu mənzildə baş verib. İndi daxil olub, evdə kiminsə olub-olmamasını öyrənəcəyik və hadisənin bəzi təfərrüatlarını da çalışacaq ki, öyrənək. Bir zamanlar bir ömür yaşayacaqlarına əhd edib, söz versə də sözünü tutmadı. Həyat yoldaşının qatilinə çevrildi. Qətli törədən ərin, Tufanın niyə belə etməsinin səbəbini öyrənmək üçün onlara yollandıq. Anası və bacısı ilə görüşdük. Bildirdilər ki, hadisəyə səbəb namus olub. Qatilin anası müsahibə verməsə də, kameradan kənarda bildirdi ki, hadisə baş verən zaman o evdə olub. Oğlu anasından yumurta bişirməsini xahiş edib. Anası yumurta bişirdikdən sonra oğlunun yüksək səslə telefonla danışdığını eşidib. Ananın dediyinə görə həmin şəxs mərhumun sevgilisi olub. Elə bu telefon danışığından sonra Tufan Laləni evə salaraq qapını arxadan bağlayıb. Ana nə qədər çalışsa da oğlu qapını açmayıb, əlində olan bıçaqla Lalənin boğazını kəsib, mərhum elə hadisə yerində keçinib. Qonşularla da həm söhbət olduq. Bildirdilər ki, qadın əxlaqlı və zəhmətsevər biri olub. Ailəsini dolandırmaq üçün xəstəxanalardan birində xadimi işləyib və həyat yoldaşına da həmişə sayğılı davranıb. Bir sözlə, Tufanın ailəsinin Lalə haqqında dediklərini şər, böhtan, qatilin isə qısqanc olduğunu bildirdilər. Kimin nə və necə deməsindən asılı olmayaraq, ortalıqdakı ağır nəticə üzücüdür. İnsan həyatı qırılıb və bu acı sonluğun arxasında kimin nə danışması artıq o qədər də önəmli deyil. O ki, qaldı hadisənin əsl səbəbinə, bunu hüquq mühafizə orqanları sözsüz ki, aydınlaşdıracaqlar. Hazırda faktla bağlı rayon prokurorluğunda araşdırmalara başlanılıb. Onu da deyim ki, mərhumun bu evlilikdən ikisi oğlan, biri qız olmaqla üç övladı var ki, onlardan böyüyü 15 yaşındadır. Hürü Əliyeva, Zaur Hacıyev, Sport.